Akşamınız xeyir, əziz dostlar. Çərşənbəniz mübarəkdir. Mən sizi bir Novruz şeiri ilə salamlayacağam. Və sizə bu Novruz çərşənbələrinin mahiyyətini biraz da danışacağam. Nə qədər yazılışıq, deyirik, başa salırıq, elə bunlar dediyin deyirlər, qışqırdığını qışqırırlar ki, gel, torpaq çərşənbəsi falan. Bu çərşənbələrin yaranmasında bir ilahi hikmət var, bir qanuna uyğunluq var, bir elmlə izahat olunan bir şərtlər var. Deyir, açıq babaları xoş duası elə min illərdə solmur gülü Novruzun. Göylərə nur səpir, yerlərə xalıb, bəzəyir dünyanı əli Novruzun. Novruz bayramı dünyanın ən qədim tayfasının Oğuz türklərinin bayramıdır məhsus. Mən bu barədə kitabda yazmışam, bax. Novruzum, Oğuzum kitabı. Biz de çox hörmətli alimimiz, çox böyük alimimiz, rəhmətli Məhərrəm Hüseynov da buna, Filogelmer doktoru buna ön söz də yazıb, çox böyük heyranlıqla bu kitaba bir münasibət bildirdi. Bunun Yaşlılar İttifaqına təqdimatı oldu. Rəhmətli Bultan Xəlilov apardı tədbiri. Hə, bu Novruz bayramı mahiyyəti nə deməkdir? Demək Allah ilk dəfə su yarattı. Suyun özü yaranması çox böyük hikmətlə yaranıb su. Su yaranandan sonra ona od üfürdü, suyu qaynatdı. Alov istilərsiz. Su qaynadanda nə olur? Qatılaşır. Onun su buxaranda yerində torpaq qalır. Fikir verirsiniz, torpaq qalır suyun tərkibində. O suyun tərkibindəki torpaq yar qaldı. Torpaq çoxdur da, bunda bir qram deyil ki, burada nə qədər milyar tonlarla sularla söhbət gedir ki, o enerjinin təsirindən su öz formasını dəyişdi və onun tərkibindən torpaq qalıqlamağa başladı, torpaq qalıqlamağa başladı. Fikir verirsiniz, özdə kainatda, təbiətdə, bizim yaşadığımız planetdə su ilə torpaq bir yerdədir. Yəni, suyun tərkibindən ki, torpaq oxulanıb, üstə qatlaşıb, bu yer kürəsindəki torpaq sayəsini yaradıb. O torpaq sayəsi yarandı. Demək ki, su, od, torpaq səhbəsi. Sonra torpaq canlanmaz etdi. Torpaq özü canlı bir elementdir, xilqətdir. Torpaq canlıdır. Özü canı var, ruhu var. Allah ora ruh üfürdü və o canlandı. Bax, uşaq da bu cür yarandı. Uşaq əvvəldə ana bətinə nütfədən keçir, hüceyrə necə şəklinə keçir, o mayalanır. Sonra ana bətində biraz böyüyür, dördədən sonra ruh üfürəndə o canlanır. O canlı ruh insana, məxluqa çevrilir, insana çevrilir. Bax, yaranma prosesinə gedir söhbət. Yəni, sonuncu çərşənbə, yel çərşənbəsidir. Su, bax, bu abi ateş, xakibat, bax, su, od, torpaq, külək deməkdir. Bu həmişə tarixin öldü min illərdir, belə deyilir. İndi bu hardan çıxdı siz bunu başlayırsanız torpaq çərşənbəsi? Ay balam, torpağa ruh üfürülür, bundan da canlı kainat yaranır, canlı insan yaranır. Yəni insanın yeryüzündə yaranma prosesinin özü Novruz bayramının mahiyyətində ehtiva olunur. Bütün bu dünya yeryüzündəki bu paradlar, bütün idman növləri, bütün bu yarışların hamısının mahiyyətində Novruz bayramı, hətta Novruz bayramının elementində o yumurta bəzəmək, yumurta döyüşdürmək, bu nə deməkdir? Bu seçim deməkdir. O vaxt təsərrüfatda yaxşı töyük növlərini tapmaq, yaxşı selektiv işlər aparmaq üçün kənd təsərrüfatı inkişaf. Yaxşı yumurtanı tapırlar, yaxşı yumurtanı da sağlam töyük doğur. Gətirdi. Bu toyuqların yumurtasını təyin edirlər. Ondan sağlam, həmin cücələri toyuqların altına o yumurtalar qoyurdu. Sağlam, ondan yaxşı toyuq növləri yaradırdılar ki, onlar gəlir təbiətdəki olan bu xəstəliklərə, kataklizmalara bu canlı, yaxşı, daha tözümlü cücələr yaransın. Həyat mübarizəsində sağlam növ yaransın, sağlam cins yaransın. At yarışması da, insan yaratmak, bütün bunlar hamısı nədir? İnsan yaratmaq, yaxşı düşünmüş, savadlı, düşüncəli, qüvvətli, qudrətli insanlar həyata gətirmək ki, bu yaxşı ailə, yaxşı dövlət, yaxşı insan xilqət yaratmaq söhbəti gedir. Yəni, təbii təkamülün tərkibində həmişə özünün asılı olmayaraq, ilahi seçimə bir yer var. O insan o proseslə inkişaf edir və təbii seçim olur. Bax, görürsünüz, canlı təbiətdə də fikir verirsinizmi? Bir dişi maralın üstündə iki dənə erkək maral savaşır. O dişi özünü, o gücünü olana təslim edir. Nədən yaranır? Çünki onun genetikasının özünün asılı olmayan şüur altında bir tələbat var. O daha sağlam erkəkdən döl gətirməlidir ki, hətta onun nəsli davamlı olsun. Bax, Novruz bayramının mahiyyəti bunları ehtiva etmək üçün. Yumurta döyüşmək də budur, səməni də budur. Səməni yəni qırmızı lent bağlayır, bilirsiniz. Çünki bu sevinirik ki, bizim qışdan yaza saxladığımız buğda mübarizədə qalib çıxdı. Yəni o döl verdi, artdı.
Onun kırmızı bası yani mübarizədir deməkdir. Yumurta da, yumurtalar kənddə döyüşləndə fikir verirsinizmi? Həmişə sağlam yumurtanı boyuyurlar. Yəni o döyüşən, qalib gələn yumurtanı, sındıran, sınmayan yumurtanı boyuyub süfrəyə qoyur. Bu o deməkdir ki, bu qələbə çaldı bu yumurta, bu yarışın qələbəsi oldu. Ona görə rəmz olaraq hamımız ailəmizdə o yumurtaların sınmamışını, bütövünü boyuyub qoyuruq süfrəyə. Və qırmızı lent bağlı. Qırmızı lentin özündə çox bir məsuliyyət var burada. Bu barədə mən kitab yazmışam, bunu qısaca sizə başa salıram. Məsələn, Bəcəlin biz həmişə gəlinin belinə bizim qardaşımız evin oğul evi, oğul evi ya kişisi o qızın gəlinin belinə lent bağlayır. Nə deməkdir bu? Bu o deməkdir ki, biz ay bəy, sənə bakirə, sağlam, təmiz bir uşaq təqdim edirik. Bu kişinin məsuliyyəti deməkdir. Bu qeyrət simvolu deməkdir ki, biz bu evdə namuslu, qeyrətli, iffəti, bakirəliyi üstündə olan qız böyüdüb sənə təslim edirik. Bax, bu deməkdir. Qırmızı lent bağlamaq elə belə şey deyil, o məsuliyyətdir. O cavabdehlikdir ki, yəni qızın qardaşı, qızın qeyrətli qardaşı çəkir. Qızın qardaşı bağlayır. Qardaşı yoxsa əmisi oğlu, dayısı oğlu, ya atası bunu eləyir. Yəni bir kişi bağlamalıdır onu belə. Çünki namus qeyrət çəkmək kişinin belindədir. Ona görə də biz o lenti bağlamaqla cavabdehdir. Biz cavabdehlik daşıq ki, bəli, biz sənə tam Bakirə sağlam bir qız veririk ki, bizim ailədə böyük və bu kişi sözüdür. Söz verir, məsuliyyətdir bu. Ona görə də qırmızı lent bağlamaq, yumurtanı qırmızı rəng gibi onun qələbə ruhudur. Biz bəli, sağlam qızlarımız da Bakirə sağlam tərbiyələrə verərək qələbə çalırıq. Çünki biz onu sağlam böyütdük, qoruduq, saxladıq, heç nədən, heç bütün təhlükələrdən uzaq elədik. Özür də, bax, özür də biz hədiyi bişirmək də o cürdür. Hədiyi bişirəndə axşamdan onu qoyurdular stağa. Bu ıstananda o cücərirdi və səhər-səhər onu pişirdi. Cücərmə o deməkdir ki, buz, o sədi çürümüyüb. Onun kökü, onun toxumu salamatdır və ondan bizim əkin yerlərimiz qara qalmayacaq. Əkin yerlərimiz bitəcək. Yəni biz sağlam toxum yetişdirmişik, yaza saxlamaya bilmişik. Bax, qələbə rəmzidir. Bunlar bu deməkdir. İndi bizim folklor institutunun bir neçə elmi sahələr adamlarının elm sahəsi bir tərəflidir. Bunlar elmlərin sinergetik qanuna uyğunluqlarından xəbər olmadığı üçün götürüb ağlına gələnləri boş-boş şeylər danışırlar ki, ay yumurta günəş rəmzidir, filan şey. Hep boş-boş şeylərdir bunlar hamısı. Bu millətin xəyalını boş-boş şeylərə yazmayın. Mən bu barədə yazmışam, bu barədə gözəl elm açıqlamalar və sübut da var, fakta və göz qabağı ağıl kəsən şeylər də budur. İndi biz nə deyirik ki, bizi də indi kim bəyənir, qayanır, qəbul edə bilmir, düşüncəsi budur. Yəni, çərşənbə budur. A, bu ateş, xakibat, su, o, torpaq, yel. Yel sonuncu çərşənbədir. Yəni, bax, fikir verirsiniz böyün havaya. Elə bil ki, üşüdü büdün. Bax, fikir verir, hava necə soyuq idi büyün. Elə bil ki, bir üfürübsə, nəyəsə soğutmaq istəyirsən. Bu, o deməkdir. Yəni, yerə, torpağa ruh üfürürsən, torpaq cana gəlir. Torpağı yel oyadır. Yəni, sonuncu çərşənbə yel çərşənbəsidir. Bəli, torpaq oyanır, ancaq torpaq var idi. Torpaq yaranmışdı, onu oyatmaq üçün ona nə lazımdır? Ruh üfürəsən, yel üfürəsən ki, canlanı. Sağ olun, yel çərşənbəmiz mübarəkdir, ruhunuz həmişə küləhli olsun, necə də yelli olsun, həmişə canınız ruhlu, canlı olasınız ki, sağlam düşünə biləsiniz və beyniniz də həmişə sağlam düşüncələrlə düşünsün. Mən xalqıma, dostlarıma, millətimə sağlam təfəkkür arzu edirəm. Sağlam insanların, sabahlı insanların qabağını kəsməyin, yaxşı şairlərin qabağını kəsməyin, yaxşı yazanların qabağını kəsməyin. Qoy geçsin əcəli, bu xalqın böyüklüyü onların əlindədir. Bu xalqın qüdrəti onların əlindədir. Mən arzu edirəm, mənim millətimdə çoxlu savadlı oğlanlar olsun, çoxlu savadlı yazarlar olsun, çoxlu qeyrətli, namuslu kişilər olsun. Öpürəm mənim xalqımın alnından, gözəl simasından Təbrizimi öpürəm. Ərdəbil öpürəm, hər öpürəm məni tamamilə Türkiyədə dostlarımı, Adana'da dostlarımı, Mersin'dəki dostlarımızı, Bodrum'dakı dostlarımızı, hamıza salamlarım, saygılarım var. Novruz bayramımız mübarəkdir. Yəni, Türk Novruz bayramı bəşəriyyətin ən birinci bayramıdır və bu türklərə məxsusdur, Oğuz türklərinə. Yaşasın Oğuz türkü, yaşasın dünya xalqları və ondan olan böyük Azərbaycan türkləri, Kırım türkləri, Tatar türkləri və bu və ilaxır və ilaxır və ilaxır. Və bu gün də türk dünyası öz sözünü deyir. Öpürəm hamınızı, sağ olun.